Mən 55 yaşında qadın qapıma darvaza ilə girib. Baxın, nədir qanla minib. Eləyirik. Anonsa baxa-baxa, Gülməli, nə deyirsiniz? Hələ anons daha. Deyin, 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 öz əvvəl dediyini. Mən elə başa düşdüm ki, yəni o, indi tam bilmirəm, yenə də elə başa düşdüm. Bəlkə ola bilər ki, olur da rayon yerində bir də görsən, 4 qardaş, 3 qardaş bir ata-baba həyətində otururlar. Onlar o geliş-gəliş eyni bir olur. Sonra elə olur ki, uşaqlar böyüyürlər, hərə öz o sərhədini başlayır. Yox, siz dediniz ki, o nərdivandan çıxan yerdən yol aça bilər, amma oradan avtomobil dönə bilməz axı. Qardaş, o sən qoy, mən deyim. Bunlar ayrılmaq. Əslində, görüntüləri ateş verin ki, pəncərədə. O aktyorluqdur. O elə bil ki, bizim, nə biləyim, elə bil ki, uşaq başarılardır, sən gözə külü fürməkdir, mən pləkanı qoyuram, buradan belə düşürəm. Əslində, görürsünüz, ağa məlim necə tanıdı, o xanımla sərsərə məkdaşımız danışır, belə edilir, deməkdən çox sağ olun, təşəkkür edirik. Hə, nə olsun deyə çəkmişsiniz, görə nə olacaq? Yox, yox, onu sərsiz göstərmək üçün gömən, yəni o hasarı sökür, burada qapıda qoymaq olar, burada normal girmək də olar. Oradan necə girə bilər, o yoldan Qardaş, bir dəqiqə üzüşdür. Ondan da dar dalanlardan gəlin kənd xırdanında göstərin necə dönürlər, içəri şəhərdə necə dönürlər. O dönmək də olar, hər şey olar. Sadəcə orada prinsip məsələsidir, mən bunu belə göstərim, gəlirəm. Yox, yox. Mən elə gördüm, mən şəhsən o adamın səmimiyyətinə inanmadım belə. Sağ ol, səmimi deyil o şey. Yaxşı, gəlin, onda da sujetə keçid alaq. Baxaq ümum planda sujetə, sonra ikili pəncərədə də baxacaq, nə baş verir. Kimin 9-cu ildə gəldi, deyir ki, bu evi bizi gündə verdi hökumiyyətə. Axırda bezdik, biz nə hökumiyyət adamıyıq, nə savadımız var, nə yol ediz bilən adam deyirik. Dedi, burası çox imkansız bir adamıq, dedi, buranı kəsək, bu tərəf sizin, bu tərəf bizim. Özümüz öz pulumuza daş gətirmişik, bax, orada tökülən daş mənimdir, setki alıb qalıb ona da, onu bizə verə bilməz o, verməz. Qəşək çəkdi, aranı çəkdi, gündə getdi, gəldi, gündə bezrazmir kimi bu yer. 200 dəfə ölçülüb, 22 sot torpağın 9-u bizlərdə 15-10-10-a qayın olmur. 3 sotumu indi o gün gəldi, hökumətin bir dəst hökumətlə gəldi, mənim qolumu bağladılar, qoymadılar, söyləyəm, mıxçı basıdır, yolumu kəsdi, şu an maşından qapıya gəlmiş. Acizana sürətdə yalvarıram, mənim 4-cə metri darvazama alsın, özümə versin. Mən 55 yaşında qadın, qapıma darvaza ilə girib, baxın, nərdivanla minib düşürəm, bax, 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 nərdivanla minirəm, mən qapıma düşürəm. Çıx, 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 oradan da düşən ilə. Sizin buradan əlavə gələcək, keçəcək bir yorum var? Yox, yox, yox. Mən səni anlatmıram. Yox, burada. Burada nə yerim, burada kədər. Burada da bu ara yolu var, burada ışıq yolu. Bu demək üst olmalar, bu elə-belə yolu, piyada yolu. Hə, piyada yolu. Həndi yaxşılar olanıza xeyri şeydirsən, toyurursən. Yox, qayrı bir şey var. Yətər bəz, valla turanlar. Qalmış bir şey verim, ona görə səfə verim. Ona görə getirdim. Ona görə getirdim, bunu birini getirdim, sıqlandırın. Valla, belə olmaz, belə olar, sən Allah belə olar, sən gəl mənim yolumu kək, belə olar. Sizin istəyəcəyiniz ancaq 4 metr yolu, dələrə şələrə. Bax, mənim darmazdan maxsın, versin, mağın olsun, şəllərin olsun. Hə, deyə o 2 sot torpaqdır, qalsın, ona ninirəm. Torpaq, mənim yolumu versin, mən torpaq istəmirəm. Torpaq istəmirəm, mənim darmazdan... Bax, bu hal-hazırda sizin dədə-baba yolunuzda dövdür. Bəli, bəli, bəli. Bax, görürsən, bax, onun şəkil üçə yeyim orda. Bəli, düşün. Bu da sizin dədəm ölkümüzdür. Bəli, dədəm ölkü olur. O yüzdə onun dədəsi, bax, uçurmayan yer dədəsi olur, bəli, uçulan yer dədəm mənim. Biz bu evin sakindiyik. Abdullayev Arif Baloğlan oğlu, mənim...
maşın yolumu kəsib. Göstərdən əlimdən göstərdən. Maşını qalıbdır çövdə, bax bu yolumu kəsib. Bu dünənin büyünün sabahı qapısı deyil. Bu 100 illik bu qadarvazanın bir əsr yaşı var. Bu evində 1960-cı ildə tikilib. Mənim yoldaşım bu evdə doğulub, buradan məktəbə gedib, buradan dərsə gedirik, buradan işə gedirik. Bizim bircə dənə maşın yolumuz budur, ondan başqa maşın yolumuz yoxdur. Bu kişi bax buradan 4 metr yola salıb bu darvazadan, buradan 3 qız başı bəziyib, 3 gəlin gətirib, 100 illik yaşayış, 100 illik qapımızı 4 metr darvaza yerimizi kəsib, deyir mən hecumanam Allahım, mənim uşaqlarımın maşını asfaltda qalıb, mənim oğlumun qaz yeri gəlmir, balası bəyək ağlayır ki, ayana, bu atamın yolu, bizim yolum, mənim uşağımın maşını yoldadır. Darvazam olsun özümə qaytarsın, mənim 11 baş külfətim pərəm-pərəm olur. Cəfərov, Cəfər ekspert, bax bu işlərin batısı odur, dolayı ölçüb, mənim yerimi verib buna 4 metr mənim yerimi alsın, baş papaqlardan sözü keçənlərdən, yaxşı olanlardan mən torpağımı, 4 metr torpağımı istəyirəm, alsın, versin, yalvarıram, rica edirəm, mənim darvazam alınsın, versin, mənim balalarım qapıya yığılsın. Bu dünənin darvazası deyil, mənim yoldaşım buradan dərsə gedir, buradan uşaq əskəriyə yola salmışıq, buradan qız baş gözlə. İndi bu sizin dədə baba elə demək olacaq, 60-cı ildən olan torpaq. 63-cü ildən yoxsa 60-cı ildən. 60-dan da, bu da biraz öz aralarınızda razılaşa bilmədi. Razılaşmışdı, buyur, buyur, baxıl çəkərdə oturmuşdur. Davuru mavu adam dedi, özdə məcbur, neçə minnət ki, salıb ölmüşəm. Yox, məcbur ölməmişəm, onun əliydi, bax, evimi uçuddu, evimin yerini götürdü, onu da hördürdü. Bana məcbur. Nədir, yerini altın 2 metr dedim. Bax, mənim evimi də o söhtürür. Davanın dərinə. Hə, bax, xaş edirəm, mənim evimdir, zaborumdur, qapımdır, hamısı ora çatırılsın. Abdullah evi, Bahar İsmailiniz, bax, bu gördüyün ev uçur evdə döyülmüş. Bizə dedi ki, o kişiyə dedi o evi sök, mən səndən əl çəkəcəm. Oranı da aldı, o torpağı da aldı, indi də bu yazığın yolunu kəsib. Qızı rəhmətə girib bu yoldan çıxır. Birinci sinifə mənim atam o yoldan çıxır. İndi gəlib yolu kəsib, bax, eləcənə görürsün, özünüz görürsünüz. Xaç yeri heç olmasa, bax, yazığın yolunu alsınlar və istəyirlər özünə. Başqa bir yerdən gəlir. Heç nəyimiz yoxdur, yox. Yox, bir dənə helikopter almalıyıq ki, özə düşək, özə gedir. İşləyək, hüküm, belə. Yaxşı. Bu birinci tərəfdir açıqlama. Nələr inşallah, niyə belə təəccübləndiniz hamınız? Valla danışığı belə qəribə gəldi ki, o cür danışan adam dedirəm, əlimi qolum bağladılar, mənim başımdan belə vurdular, o elə adama oxşamır. Tadi olmaz, hə? Yox, yox, yox. Əksinə, bəlkə də o bağlayak ki, biz əlimi qolunu. Allah, Allah. Yəni, insanın sözləri ilə o hərəkətləri üst-üstə düz düşmür, bədən diri var elimdə. Psixologiya da onunla məşğul olur, dilçiliyə bir də məşğul olur onunla. Mən bir gecə edeyim, mən indi baxdım, o qadının hikəsi özündən çox-çox böyükdür, həddindən artıq. Orada durub danışan kişilər də o hikənin qurbanı olub. Bəli, ona görə də bir baxın, aktrisa kimi... Tərcüməsi agresiv deməkdir. Özü də yaxşı olanlardan dördünəm nə qədər torpaq istəyirəm. Vahid müəllimin dediyi şəxsən quş dilində idi, yəni tərcüməsi... Mən çox xahiş edirəm, bu aktrisaları, aktorları belə insanlarla müqayisə eləməyin. Teatr məktəbdir, teatr məbəddir. Tərbiyə almağa gedirik, tərbiyə verməyə gedirik. Mesajımız bizim insanların əxlaqına çox təəssüflər olsun ki, artıq bunu düşünmürlər. Teatrlarda da belə insanlar gəlir. Amma inanın, biz insanlara xoş, gözəl, tərbiyəvi nəyisə ötürə biliriksə gəlin. Aqə məlum, oynamayın mikrofonla. Amma bu cür yoxdur. Mən bir gədə qeyləmə. Küçədən keçir bağışlayıb aktorluq eləyir. Mən bir gədə qeyləmə. Mən aktor, aktris özündə bilirsən ki, həmişə mən o şeyi saxlamışam. Heç bir vaxt yuxarıdan baxmıram. Sadəcə olaraq... Xanımın rola girməyindən danışır. Biz rola girməyindən danışırız. Rejissorluğu qutarıbsan, onun danışıq tərzinə qulaq astın. Hə? O, belə bir söz var bizdə. Deyir, artistə həvəskar nömrəsi gəlmək.
O həvəskar növrəsi idi, başa düşürsən. İcazı verin, davamını mən deyim. Biz kiməsə deyəndə aktyoruq edir, ya aktrisalıq edir, o demək deyil ki, biz o peşə ilə işimiz var. Xeyr, yəni adam rola girib. Necə siz mənfi obrazın roluna girirsiniz, lazım olanda ən alçaq adamın roluna girirsiniz, lazım olanda ən yaxşı adamın roluna girirsiniz. O da sadəcə rola girib. Gəstir özün müqəddəs göstərsin, gəh özünü yazıq kimi göstərsin, gəh da iç üzün göstərir. Yəni problem var, sadəcə xanımın o danışığı problem yaratdı. Siz Amir bəy. Səhnədə bir də var, səhnəsiz rola girir də. Xeyrinə uyğun, manipulyasiyadır o. Manipulyasiya deyirsiniz bu Anar bəy buna. Bilirsiniz Amir bəy. Amma reallıqda problem bəlkə də var. Bax, gördünüz problem. Əslində problem var. Sadəcə problemi çatdırma bir və işi həll eləmək, işi bərbad eləmək. Bəzi insan var ki, o problem var, amma o işi çatdırmaqdan, məsələn, mən üzr istəyirəm də, misal çəkim, indi Amir yenə məndən səhv tutacaq. Məsələn, mən Vahid müəllim kimi danışa bilmərəm, onun kimi o sənəti icra edə bilmərəm. İndi gəlin, ortalıqdan bir o danışsın. Vahid müəllim publikə işləyir. Gəl, o danışsın, mən danışayım. Kim bəyənəcək? Çünki Vahid müəllimin sənətim, çünki o sənətkar. Mən Vahid müəllim publikə işləyən görməmişəm. Çatdırma var, problem var. Problemi sadəcə işıqlandırmaq hansı insanın peşəsidir. Vahid müəllimə haqsızlıq edir. Siz Vahid müəllimə haqsızlıq edədiniz. Ver mikrofonu. Sən mi adamdır, o elə demir. Düz demişsin, Vahid müəllim kimi göm publikə işləyir. Bilirsən, çox maraqlı mən nə idi? Deyir, mənim 55 yaşım var, belə danışır. 55 yaşım var. Özə Azərbaycanlı qadınıdır. Pilekanlarla kalkır. Nerdivanla. Nerdivanla da pilekanlarla kalkır. Ve sonradan 55 yaşındaki kadın divarın üstünden eli hoplanır ki elebil 15 yaşında. Ama yakışır 55 yaşında. Vahid müəllim, Hazırhan deyip publikaya iştir Vahid müəllim. Olabilir. Ya, tercümesi odur. Tercümesi ya eşitmedim. Bilirim ki iş verendi. Bilirsiniz, Amir bəy, odur. O haqlı olduğu halda onun daxili müdürləri onu ki, deyir, onu deyil, idarə bak. Edir. O daxili müdürləri, bax, yəni istərsəməz insan istəsə də kömək etmək istəmirik. Ki, o, ki, o qədər belə, üzr istəyirəm, o zibərsizcəsinə ki, bilmirəm, özünü təqdim edir. O rusların bir sözü var da, borcu. Yəni, bəli, başa, bəli, borcu bəli, yazıqdır. Bəli. Elə deyək. Yəni, bəli, bəli, yəni, onda mən yazıqlıq görmədim. Borcu bilmək, özünə borcu saymaq. Normal sözü borcu. Yaxşı. Gəlin, qarşı tərəfin də açıqlamasına baxaq. Qırmızı sifət deməkdir. Bir qarşı tərəfin açıqlamasına baxaq. Mənim evim. Mənə bu mübahisə nədən ötürü yaranır, nədən yaranır? Vallahi elə bax, bilmirəm, başa düşmürəm vallahi. Vallahi, mən naxış qoca arvadam. Özləri bilir. Nə bilim, mən söz danışmağı bilmirəm. İndi bunları bir ağır çəkli yeri bir yerə qoyub, bir məxələdə gəlmək olmaz. Yaxın gəlmir, yaxın gəlmir. Arvat yaxın gəlmir, görmürsən, kişi zədə danışmır. Öyüdə 4 kişi var hamısının... 60-cı ildə, 60-cı ildə bu yurdu, obşu bax bu yurdu. Bu arvadın anası verib, Məcid kişi, Quliyev Məcid Uğuroğlu, 60-cı ildə. Bunlar indi gəliblər, deyirlər ki, yox, bu yurt bizimdir, filandı. Hələ mən ona hörmət edib, oradan ona bərbax, 10 sot yer vermişəm. Buradan cəmaat dönənlərim, xaiş, minnət, Seyitmolla gətdi ki, buna yol ver buradan, buna buradan maşın yolu vermişəm. Bax buradan, xaiş edirəm, oranı da çəkərsiniz. Mənim qanunu, arxiv sənətim var, üçün sənət, kadastr planım var. Bütün hamısı sənətləri toplayıb, məhkəməyə vermişəm. Məhkəmənin qərarı ilə da mən öz işimi görürəm. Mən məhkəmənin qərarından bir şey aynabayına çıxmamışam. Nə varsa hamısı məhkəmənin qərarı ilə. O da istəyir ki, elə belə deyək də, kəlvay zorrama, bax belə loru dilində, kəlvay zorrama istəyir ki, yurdun hamısı ona qalsın, ona da qalmayacaq. Qanunlu sənətimiz var, sübutumuz var, o deməklə deyil, o çox şey dəyər, çox şey danışa bilər. 60-cı ildə bu yurdu bu kişi var və da verirlər. Bax, o da olmuyor idi, bax, hələ mən oradan ona 10 sot yer vermişəm. Dubarə hələ mənim yerimi neçə il burada zəhd elədiyinə görə, mən məhkəməyə verib kompensasiya alacağım onunla. Ha, vəssalam. Tağım əlim, nə dedi el dilində? Dibarə. O dibarən bildi. Kəlbay, nə dedi? Kəlbay zorrama. Kəlbay zorrama. İndi onu biz bilmirik. Məcbur elə bilə. Zorrama sözünü bircə başa düşdü. Yəni, məcburi, belə bir şeydir. Amma mən bu adamın səmimiyyətinə inandım. Mən bu adamın səmimiyyətinə inandım. Çünki, deyir, əlimdə məhkəmə qətnamələri var.
üstə gəl kadastrda orada birisi də CTÖC olur axı onun sxema olur. Yani onunla ölçüblər, biçiblər. Həmin xanım da o bayaq birinci xanım, o 55 yaşında Nərdivana çıxan xanım da ola bilsin səs-küy salıb. Mən inanıram Aqil müəllim, polis onu bəli ola bilsin ki uzaqlaşdırmaq üçün məcburi yüngülvarı ona bir balaca indi zor tətbiq eləyə bilər. Yəni belə hallar olurdu. Görürsən ki yəni, tabi adam haqsızlıq bəli tabisizlik göstərir. Dayanır məsəl üçün hasarın qabanda deyir mənim ölümün üstündən keçəcəksiniz. Deyəm qoymayacam bu sökülsün və ya belə olsun. Onda da məcbur onu uzaqlaşdırırlar. Yəni şirin dildən anlamayanda təbii ki polis bilirsiniz ki güc strukturudur, zor aparatıdır. İndi orada hamı ilə bağışlayın üzr istəyirəmdən danışmırlar. Yəni lazım olanda bilirsiniz ki qanun pozuntusu olanda qanunu pozan şəxsə qarşı yəni qanun çərçivəsində bilirsiniz ki zor tətbiq o eləmək olar. Amma mən bunun timsalında başqa şeylər demək istəyirəm. İnşallah bir gün Amil müəllimlə o barədə bəzi rayonlara da çıxacaq demişəm özünə. Məsəl üçün bələdiyyələr çox yerlərdə, kəndlərdə yolları satırlar. Elə bir sanki torpaq qutarıb indi bilmirlər kimin nəyi var. Hə, burada sənin artıq yerin var. Tez ol gətir pulumuzu ver, yoxsa buranı sökürük çünki bura bələdiyyə mülkiyyətidir. Və yaxud da ki yol enli olanda həqiqətən də onu satırlar. Bu yandan deyirlər ki, sən yolu burdan açarsan da, da indi belə filan. Dəfələrlə biz bunu şahid olmuşuq. Bu bütün bələdiyyələrə aid deyil, amma əfsuslar olsun ki, nəfsimizə sahib çıxa bilməyib belə oyunlar çıxardırıq insan övladı olaraq. Çox heyf.